Bismillahirrahmanirrahim. Elbette kardeşler, bütün bu baş verenler, bütün elhamdülillah kardeşlerimiz, Vüsal kardeş buyurdu ya, elbette kardeşlerimiz bu Mumeyyiz fitnesinden sonra tecrübelidirler elhamdülillah. Hatta sıravi kardeşler de yani artık ayırabilirler, artık kabul edirler ki yani aramıza girmiş olan bu sapık fikirli adamlar var. Ve bu yani yadıza gelir yani bu Mumeyyiz fitnesi ilk meydana gelende bir çaşkınlık var idi. Öyle bir çaşkınlık var idi çünkü bazıları mesela hatta tesavvür eləyə bilməzdilər ki mesela o filan kəs necə ola bilər misal olsun bidətçi olsun ya nəm sapık olsun vesaire. Lakin məsələlər açıldıqca, məsələlər bəyan olunduqca, şərh edildikcə görsəndi ki, kim kimdir. Ona görə o hadisələr artıq insanları təcrübələndirib. Artıq baxırsan ki, elhamdülillah, yəni sıravi qardaşlar da hətta nəzdində dərin elmi biliklər olmayan kəslər də artıq elhamdülillah ayıra bilirlər. Baxın, məsələn qulaq asırlar hər hansı bir adamın, hər hansı bir kəsin danışıqlarına və artıq fərqləndirə bilirlər. Artıq onları təlbislə aldada bilməzsən, qardaş. Çətindir aldatmaq. Aydındır? Ona görə lakin bu Elxan Əbu Ömər ki bizim aramızda şey ol. Bu yəni lazım deyil üzülmək, lazım deyil. Çünki belə hallar olub tarix ərzində. Nə qədər adamlar müsəlmanların içinə maskalanaraq girmişdilər. Ya bir neçə misalı yadınıza salım. Misal üçün Peyğəmbər sallallahu əleyhi ve sellem hicrət edəndə Suraqa İbni Malik adlı sonradan sahabi olur ve Kisra'nın tacını ve ridasını yani libasını belə deyə de, hak eden veya kazanan bir şəxs olur. Lakin o ne zaman ki Allah Resulü sallallahu aleyhi ve sellem hicrət etdiyi zaman ki bəllidir ki Peyğəmbər sallallahu aleyhi ve sellem hicrət etdiyi zaman dolambac yollarla Məkkəni tərk edir. Yəni ilk öncə baxmayaraq ki istiqaməti Mədinə idi, yəni Mədinəyə getməyi belə deyə də qərarlaşdırmışdılar. Lakin gedəndə istiqamət olaraq cənub tərəfə gedir. Yəmən tərəfə gedir. Və nə zaman ki Əbu Sufyan və Məkkənin əşrəfləri, böyükləri deməli Peyğəmbər sallallahu əleyhi və səlləmi və Əbu Bəkiri və bələdçisini gətirənə 100 dəvə hədiyyə verəcəyini bəyan edirlər və onlarla orada o adamlar olur ki, gedib o belə deyə də qənimətə sahib olmağı belə deyə də fürsət görürlər və onlar hamısı Mədinəyə istiqamətinə də belə deyə Məkkədən çıxırlar və Mədinə istiqamətinə, yəni şimal istiqamətə yönəlirlər istiqamət olaraq. Lakin tək bir Suraqa ibn Malik o şimala deyil cənuba istiqamətlənir. Baxın. Cənuba istiqamətlənir və gəlir Allah Resulü sallallahu aleyhi ve selleme çatır yəni. Yetişir. Lakin yaxınlaşa bilmir. Yaxınlaşdığı zaman atın ayaqları quma batır. Quma batır və atın qarnı
yere değir. Yani yerle temas eder. Ve Peygamber sallallahu aleyhi ve sellem gedir Ebu Bekir ve beletçi ile. Lakin Suraka yalvarır. Deyir ki, bəs miniksiz, yani minik olmadan mən burada susuzluqdan ölürəm vesaire vesaire başlayır dil tökməyə və yani deyir ki, bəs mən sizi xəbər verməyəcəm vesaire, miniğimi çıxarım, mən çıxıb gedim yani. Bilir ki, Allah Resulü dua edib və Allah subhanahu taala onun miniğinin belə deyə də quma batmasına səbəbkarıdır. Yəni və ya o, edən odur. Allah subhanahu taaladır. Və bunu eşidən Allah Resulü sallallahu aleyhi ve sellem onun dediklərinə inanır və onun atını dua edir və atı çıxarırlar, gəlib kömək də edirlər. Çıxarırlar və Suraka minir ata. Və bir miqdar gedəndən sonra ki, bunlar artıq əks istiqamətə gedirlər. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem və Əbu Bəkir və belədçi Yəmən tərəfə, Suraka isə Məkkə tərəfə. Lakin biraz gedəndən sonra təzdən qayıdır Suraka və yaxınlaşır Allah Resulü sallallahu aleyhi ve selleme və yaxınlaşmaq istəyəndə yenə də atın ayaqları batır qumun içinə. İkinci dəfə və üçüncü dəfə olur bu olay. Və üçüncü dəfədən də ikincidə də kömək edir Allah Resulü. Üçüncüdə də deyir ki, bəs daha bundan sonra eləməyəcəyim də, daha bu dəfə doğrunu deyirəm. Hətta bu dərəcədə. Və üçüncü dəfədə də dönüb gedir yəni. Və gedəndə də Allah Resulü nə deyir ona? Deyir ki, bəs Kisranın tacını və ridasını sənə hədiyyə etdim, yəni bax. Yəni belə olaylar olub, yəni insanlar aldadıblar məsələn sələfiləri, müsəlmanları. Məsələn, Ömər ibn Xattab radiyallahu anhunu şəhid edən Əbu Lü'lü Əl-Məcusi. Yəni necə oldu? Məcusi idi. Yəni o niyyətlə gəldi müsəlmanların arasına, İslamı qəbul etmiş kimi göstərdi özünü. Orada mehtərlik yapırdı atlara, xidmət atma, atlara qurluq edən mehtər deyirlər ona, baxın. Bir çoban kimi də, yəni atlara xidmət edən, atları təmizləyən, nə bilim, və s. ehtiyaclarını ödəyən. Və bir müddət müsəlmanların etibarını qazandıqdan sonra artıq bir gün sübh namazında nə edir? Xəlifəni və başqa adamları, yəni başqa müsəlmanları ki, həmin olayda hətta 7 nəfər şəhid edilmişdi. 13-15 nəfər təxminən yaralanmışdı. Yəni qılıncını libasının altında gizlətmişdi və xəlifə, yəni Ömər təkbir gətirib namaza başladığı zaman qılıncını, necə deyərlər, libasının altından çıxarıb başlamışdı birinci xəlifəni vurur. Və ondan sonra da o səhvləri, yəni qapı da, məscidin qapısı da arxa tərəfdə olub da, belə deyək. Və müsəlmanları belə səhvlərdə diyanan, yəni cərgələrdə diyanan müsəlmanları, belə deyək də, qılıncla vuraraq özünə yol açıb. Özünə yol açıb və müsəlmanlar da namaz qılırlar. Gecədir, yəni qaranlıqdır hava. Sübh namazı, nələrin baş verdiyi dərindən xəbərləri yox. İnsanlar namaz qılır, ibadətdədir və s. və s. və yəni o həmləli, o həmləyə belə deyək də təpki göstərməyə bir şeyləri yox. Müdafiə belə deyək də
alma şeyleri yok, imkanları yok. Öyle bir durumda, öyle bir halda. Ve Müslümanları 7 nəfər hətta şəhid edilir o olayda və sairə. Ondan sonra Əli ibn Əbi Talib, o hələ ondan da əvvəl Osman bin Əffan, baxın, müsəlmanların 4 dənə Raşidi xəlifəsi olub, onlardan 3-ü şəhid edilib, baxın. Özü də kimlər edib? Yəni, inandıqları kəslər, yəni belə demək mümkünsə. Yəni, ona görə üzülmək lazım deyil. Belə insanların ifşa olunması içimizdə qalmaqdansa daha da gözəldir. Və biz sevinməliyik. Bu Allahın lütfidir. Allah Subhanahu taala Allah Subhanahu taala heç zaman bu dinin yükünü sapıkların çiyninə, belinə yükləməz inşallah. Heç zaman, heç zaman. Və Allah Subhanahu taala o kəslər içlərində xəbis niyyətlər barındırırlar. Allah Teala onları ifşa edir. Her zaman ifşa etmiştir ve bundan sonra da edecektir ve bu olayda da yani bu hadisede de bunları ifşa etti ve biz gördük bunlar kimlerdiler kardeş. Biz gördük bunlar kimlerdiler. Bunlar ne tür varyantlara el atırlar. Allahu Ekber. Neyse çok danışmak istemiyorum. Allah bilir. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.